Herkese selam dostlar, kanalıma hoş geldiniz. Bugün sizlerle birlikte yepyeni bir video ile karşınızdayım. Bugün de sizlerle birlikte kart açılımı videosu seçirim. Dediğim üzere her gün için video seçirim. 4-5 video için her gün video seçirim. Buna özel sizlerden bir like da olsun gözlerim dostlar. Bu video sizlerden 80 like gözlerim növbəti kart açılımı için. Dünənki videoma yaxşı baxış gəlib, amma like az gəlib dostlar. Yenə də deyirəm, əgər belə kartlar açmağımı istəyirsinizsə, videoya like atıb kanalımıza abunə olmağı unutmayın. İndi gəlin keçək videomuza. Bunu başlayaq açmağa. Marco Reus, Muhammed Salah yəndə. Birinci videomuzda da Muhammed Salah çıxmış dostlar. Baxın Muhammed Salah. Andre Gomez, Hector Herrera, Denis Gluşkakov, Jesus Zorana. Jesus Zorana çıxdı. Blaise Matuidi, Muhammed Salah. Muhammed Salah vəbşi çoxdur bu kart, bu kartlarda. Yəni baxın dostlar, hər cürü var bu kartlarda Muhammed Salahda. Məndə 3 cür Muhammed Salah var. Belədir Muhammed Salah var dostlar. Yəni görün 90, 86, 78. Gücləri eynidir, prosta şəkilləri fərqlidir dostlar. Dostlar, bir də ki bu gün ayın 12-sidir. Gün ayın 12-sidir və mən ayın 15-i video atacağım. Bu videoda siz kanallarınızı görəsiniz. Yəni kanalımızda takibdə qalın. Yəni kanalımızın abunəsi 600-də keçib. Yəni çox gözəl gedirik. YouTube-da fəth etmişik YouTube artıq. Hələ ki biz evdə video çəkirik. Mən öz kameram olduğundan sonra, bu mənim telefonum deyil dostlar. İstəyərdim mən çöldə video çəkim, amma çəkə bilmirəm. Öz kameram olduğundan sonra yəni videolar gələcək. Hələ ki biz heç nə eləməmişik YouTube-da. Eləyəcəyik amma biz. Mənim öz telefonum var, amma 8 megapiksel çəkir. O da ki pisdir. Amma indi çəkdim 16 megapiksel çəkir. Mən düşünürəm 20 megapikselli kamera alım. Honor 8X almağı düşünürəm dostlar. Çox gözəl telefondur. Yəni o telefonu aldıqdan sonra yəni biz partladacaq yəni hər yeri. Bu paketin içində nə qədər kart çıxır? 3, 4, 5, 6, 7, 8, 8 dənə çıxır. Özdə yaxşı kartlar çıxır dostlar. Sizlərə önərirəm bu kartları. Bəli dostlar, videomuz buraya qədərdir. Altdan videoya like atıb kanalımıza abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.